Daha sonra suallara geçelim. Axşamınız xeyir olsun. Salam Ömər bəyinizi. İlk öncə hamıya təşəkkür edirəm. Mən futbolçularıma, həm azarkeşlərə, hər iki komandanın yaxşı demək olar, bəlkə oyun bir o qədər keyfiyyətli olmadı, amma ümumən gərgin mübarizə getdi. Yaxşı mübarizə oldu və çox güc itirdilər futbolçular, hər iki komandanın futbolçuları. Həm də ki, 3 gün əvvəl biz oynamışdıq, 4 gün əvvəl Zirə 120 dəqiqə oynamışdı. Yəni, oyunun sonlarına yaxın ola bilər, o dinamika yox idi, daha da sürəti artırmaq istədik, yox idi. Amma hər bir halda düşünürəm, hər iki komanda ən azından bir xala layiq idi. Hər iki komanda həm dediyim kimi kubok oyunda həm bugün çox əziyyət çəkdilər. Və hər oyundan oyuna deyərdim ki, qarşımızda daha çətin Zirə görürük. Hər oyundan oyuna daha formalaşmış, daha geniş düşüncəyə malik bir meydanda. Bəzən mən həmişə bildirmişəm ki, Rəşad hər oyuna ondan bir sürpriz gözləyirik, nəsə bir fikirləşəcək, nəyisə dəyişəcək belə və hər dəfə də mən onu oyunun gedişatında hiss eləyirəm. Ümumən belə yaxşı komandaya qarşı oynadıq və hər iki komandaya uğurlar arzulayıram. Buyurun, sağ olun. Buyurun. Monteli 2 mövqedə oynatdınız, 6 nömrə, bir də sonra da cinahda oynatdınız. O demək ki, hələ onun mövqeyini, dəqiq mövqeyini müəyyənləşdirə bilməmişsiniz, yoxsa oyuna uyğun olaraq dəyişdiniz? Yox, oyunun gedişatına görə ümumiyyətcə Montiel yəni hətta hər 3 mövqedə oynamağı bacaran futbolçudur. Həm orta xəttdə 2 yarım müdafiəçisindən biri, həm 10 nömrə kimi oynamağı, yəni o vaxtdan biz baxmışdıq onun oyununa, həm də sağ cinahda da winger kimi oynama qabiliyyəti var. Ümumən belə universal oyuncudur. Sadəcə biraz rotasiyalara görə də biraz belə alındı, hansı ki bizə vacib idi. Bəzi oyuncular ən azından sonradan bir 15-20 dəqiqə, 30 dəqiqə bəzi futbolçu meydanda olsun. Bugün baxmayaraq bundan əvvəl 90 dəqiqə oynamışdılar 3 gün əvvəl ki, sabah da yaxşı məşq verib onlara ki, daha çox Ajaxın oyunu tam hazırlamağa. Ümumən belə oyunun gedişatına görə belə bir addım atıq. Həm də ki, yəni komanda birə-bir çox yaxşı oynayır Zirə. Ümumiyyətcə, yəni müdafiə davranışında çox həm cəsarətlidirlər, həm çox aktiv oynayırlar. Biraz da topun qalması üçün də belə bir addım atdım ki, onun meydanda olması, hansı ki, həm ötürmələri onun yaxşıdır, pis deyil, həm topla davranışı. Ona görə belə bir addım atdım. Mən belə çox razı qaldım. Yəni, özünü yaxşı tərəfdən göstərdi və hər dəfə daha, belə deyək, pozitiv fikirlər məndə formalaşır. Buyurun. Napoli'nin oyuna strategiyasında çıxmağa hazır deyil deyirsiniz. Ajax'ın oyunda Düzü hələ yenə tam hazır deyil. Bəlkə bugün də onun üçün 90 dəqiqə çox oldu. Çünki ildən çox idi. Yəni bu belə hətta il yarım deyərdim ki, belə yəni bu rejimdə nə məşq eləyib, bu rejimdə nə oynayıb. Bəlkə bugün də biraz çox idi, amma dediyim kimi ilk dəqiqələrdən olmasa da amma oyunun gedişatında hansısa bir dəyişiklik ola bilər. Amma hər bir halda, məsələn, bundan əvvəlki oyunda hansı 90 dəqiqə oynamışdı. Yəni düşünməm lazım 3 tur əvvəl. 90 dəqiqədən sonra 3 gün sonra özünə gəldi. Yəni o yorğunluğun 3 gün sonra çıxdı, hətta özü deyirdi ki, belə çox yorulmuşdum. İndi bugün yenə də baxacaq qarşıdakı günlərdə bərpası nə cür olur, daha tez formalaşa bilir, daha yaxşı olacaq. Ona uyğun yəni addım atacağıq. Amma hər bir halda oyundan oyuna daha hazırlıqlı olur. Buyurun. Hər dəfə çempionatda belə oyunların şahidi olurdu. Çünki fasilələr daha çox yaranır, xüsusən də düşmən oyunda olur. Amma bugün həm rəqib, həm də baş hakim belə deyək də icazə verməz fasilələr yaranmağa. Bu Ajax'la oyun öncəsi sizin komanda üçün yaxşı təsir göstərə bilər. Təkcə Ajax'la oyun öncəsi deyil, amma biz hakimlərə şey deməmişdik ki, fasilə verməyəsiniz deyə. Ümumiyyətcə təkcə oyunla bağlı yox, yəni hər oyun, yəni belə davamiyyətli oyunlar olmalıdır. Çünki
futbolçular, istənilən futbolçu, yəni o rejimə, o tempə yəni daha uyğunlaşmalıdırlar. Çünki həm azarkeşlər üçün də biraz maraqsız olur. Oyun nə qədər çox dayansa, o qədər azarkeşlər üçün də maraqsız olur. Amma ümumən belə yəni deyərdim ki, oyundan oyuna get-gedə biraz daha da aktivlik var, hansı ki çox pauzalar olmur bir o qədər də. Hər bir halda bunun faydası var. Buyur cənab. Mateusun əvəzlənməsini də soruşacağam. Mateus formada onu adından dəyişdəndə yerinə Bolton oynadı. Bu dəfə Toral oynadı. Bu da Toralın oyun vaxtını uzatmaq üçün idi, yəni daha çox şans vermək üçün idi. Yox, bu biraz biz Boltu da buraxsaydıq, biz bugün Yankoviçi buraxa bilməyəcəkdik meydana. Yəni bugün onu da istəyirdim ki, ən azından bir 20 dəqiqə meydanda olsun, 15-20 dəqiqə. Ona görə biraz əlavə belə deyək, dəyişiklik olurdu, artıq dəyişiklik olurdu. Mateus'un da yəni Napoli'nin oynadı, həm Mateus, həm Leo ikisi də biraz birinci dərəcəli əzələsində ağrı hiss eləmişdilər. Gərilmə olmuşdu. Hətta birincisindən sonra Mateus biraz daha çox əzələlərinin yorulmasını bildirdi. Ona görə bir 15-20 dəqiqə ona əlavə vaxt verdik Leo'ya. Belə yəni bu cür düşünülmüş bir addımlarıydı. Buyur Eysel. Ama Çin sual verirəm biri Zubir'den bağlı, yani o əsabınız oluyor, bizi adından Zubir'i saçmalıyor, bunu necə reaksiya edəcəyiz? Bir de ayak sınırlarla bağlı bizim için, yani biz futbol zamiyyəsi olarak düşünürük ki, bu əllədici oyunlardan biri, bəlkə də ən birisi əllədici olarak. Komanda oyuna necə lazımdır? Bir de ayaksı necə analiz edəmişsiniz? Yox, Zubirlə bağlı yəni mənə də bu sualları verirsiniz. Mən də bəzən görsən, həmişə məni sakit görürsünüz, amma bəzən mən də emosiyalarımı saxlaya bilmirəm. Eləcə Zubir, yəni ümumiyyətcə yəni bir futbolçuya qarşı birə-bir daha sərt oynayırlarsa, oyun boyu o oyuncunu izləyirlərsə, istərsən oyuncuda hansısa bir emosional hərəkət olacaq. Və Zubir də yəni nə üzünə əl atdı, nə başqa bir şey, sadəcə oyuncunu itələdi belə. Hər bir halda tapşırıq olmuşdu ki, öz əsəblərini qoruyub saxlasınlar və oyunun da sonlarına yaxın ümumiyyətcə, yəni istər-istəməz ola bilər, qalib gəlmək istəyirdi, ona görə belə hərəkət elədi. Amma yəni Zubirdən yəni nadir hallarda gözləyiriksə, o da belə deyək də futbolçu, o da öz əsəblərini, emosiyalarını hardasa biruzə verməlidir. Və Ajax'a gəldikdə baxmışıq oyunlarına və son oyunda sistemdə biraz dəyişiklik elədilər. Bugün də oyunları var, axşam 10-15 dəqiqə qalmış, bugün də baxacağıq. Ola bilər bizim əvvəl analiz etdiyimiz, hansı ki daha necə oynayacağımızı düşünürdük belə. Ola bilər ki, son 2 oyun bizim fikrimizi dəyişsin, tam fərqli düşüncədə olaq. Ona görə bugünkü oyunda gözləyək. Belə olduğu halda bizim üçün istərsiniz biraz belə əlavə düşüncə, əlavə fikirləşmək meydana lazım olacaq. O ki qaldı şans olaraq, yəni qarşıda bundan əlavə də 2 oyun var. Əlbəttə ki, çalışırıq, evdə oynayıb, Bakıda oynayırıq. Maksimum nəticə üçün hər şey etməyə çalışacağıq, amma rəqib də bu haqda düşünür, onu nəzərə almalıyıq. Və hər bir halda çalışırıq ki, inşallah yaxşı intizamlı oyunla lazım olan nəticəni əldə eləməyə. Nə qədər bacaracağıq, onu da inşallah görərik. Buyurun. Maraqla Niderlanda kimsə göndərmişsiniz köməkçilərinizdən? Yox. Ramil Şəhədə vaxt 2 dəfə oynayıb Qarabağda və onun gəlişində əvvəlkilərdə, yəni gözləntilən yüksək olmasa da Qarabağda çox yaxşı bir forma yığmışdı. Və indi də Neftçidə çox da yaxşı forma, yəni performans göstərmədi, gözləntilər var. 3-cü dəfə də yenidən onun öz formasını gətirəcəyiniz. Təbii ki, gətirmişsə, inanaraq gətirmişsə, amma biz o əvvəlki 2 dəfədən, yəni əvvəlki illərdən daha istəkli bir Ramil görürsünüzmü, yoxsa əvvəlki formasını qayıtmaq çətin olacaq? Yox, istəklidir, istəkli olmanı istəklidir, amma biraz bəlkə daha çox şans versək, öz idman formasını, öz əvvəlki idman formasını daha tez bərpa eləyər, amma
həddindən çox vaxt buraxıb. Yəni bu ümumiyyətcə təkcə Ramil üçün yox, istənilən futbolçu üçün, yəni bu oyun sayı, ümumiyyətcə oyun dəqiqəsi çox vacibdir. Nə qədər o məşq eləsə də, nə qədər istəkli olsa da, istir gün ərzində 3 dəfə məşq eləsin. Zəng gəldi, ona görə biraz fikrim ora getdi həmin anda. Yəni buranı da görürdüm. Nə qədər məşq eləsə də, yəni oyun tam fərqlidir. Oyundakı bir var məsələn, belə deyək, bir oyun 90 dəqiqə, 2-3 oyun, 4 oyun, 5 oyun və o tam öz istədiyin oyun tempini düşürsən, yoxsa bir oyun oynadı, bir aydan sonra bir oyun və yaxud bir oyun 10 dəqiqə, o bir oyun 90 dəqiqə biraz. O biraz istərsiniz, belə futbolçular üçün, əlaqəsdə hücum xəttində oynayan futbolçular üçün böyük bir problem yaradır. Amma razı qaldığım nədir, istəklidir, intizamlıdır. Mən dəfələrlə bildirmişəm ki, komanda var, komandanın uğuru üçün bəzən ikinci heyət daha faydalı olur. Çünki həm bu cür oyunlarda sənə nəticə olaraq kömək eləyir. Sonra yəni onların istəkli məşq eləməsi, məşqdəki istədiyimiz tempi, keyfiyyəti biz əldə edə bilirik və əsasən oyunçularına çox böyük bir konkurensiya yaradırlar, çox böyük bir baskı yaradırlar məşqlərdə. Yəni bunlar şərt deyil ki, 90 il ərzində bütün oyunlarda iştirak eləməlidirlər. Yəni biz onlardan belə deyək də, yəni onların o cür olması bəlkə də mənim bu əsas heyətin oyuncularından uğur əldə etmək üçün daha çox fayda alıram mən onlardan. Ona görə onlar çox vacibdir. Ona görə hər tərəfdən belə deyək oyunculardan razıyam. Çünki dediyim kimi, yəni 20 futbolçunun məşqdə aktiv olması, həm təcrübə, həm individual keyfiyyətləri, həm fiziki onların məşqdəki hərəkəti o komandanın idman formasını saxlamağa böyük faydası var, fayda verir. Başqa sualınız yoxdursa, çox sağ olun. Sağ olun.